Bugün Azərbaycanda Bilik Günü qeyd olunur. Ölkə üzrə bu tədris ilində 164.033 şagird birinci sinifə qədəm qoydu. Yeni dərs ilində paytaxt Bakı ilə yanaşı bölgələrdə də ümumtəhsil məktəblərinin ilk zəngi çalındı. Cənub bölgəsində bir neçə məktəb bugün əsaslı təmirdən sonra şagirdlərin istifadəsinə verildi. Salyan rayonunun Seydan kənd ümumi orta məktəbinin şagirdləri tədris ilini yeni məktəb binasında qarşıladılar. Rayon mərkəzindən 20 kilometr aralıda yerləşən Seydan məktəbi uzun illərdir əsaslı təmir edilmədiyindən artıq yararsız hala düşmüşdü. Bu da tədrisin keyfiyyətinə öz mənfi təsirini göstərirdi. Nəhayət kənddə iki mərtəbədən ibarət 136 şagird yerlik yeni məktəb binası tikilərək istifadəyə verilib. Şagirdlərin normal təhsil almaları üçün binada hər bir şərait yaradılıb. Sinif otaqları lazımi inventarlarla təmin edilib. Eləcə də məktəb fasiləsiz elektrik enerjisi, içməli su və istilik sistemi ilə təchiz olunub.